şəhədu ən və aniyyə və diəllə. Məidə surəsi 55-ci aya. Yəni Allah Sübhana və Taala buyurur ki, həqiqətən onlar Allahın Allah və Rəsulunun və möminlərin dostlarıdır kimlərdir? Əlləzîna ullah üçün namaz qılarlar, zəkat verəllər və hum rakiun. Rüku halında. Başla bu ayə deyiblər ki, güyə ki bu ayə nazil olub. Əli ibn Əbi Talib, Ömər ibn Xattabın qaynatası namaz qalandı rükuda biri gəlib məsciddə deyib ki, mənə pul verin zəkat. Əli ibn Əbi Talibin də güyə ki üzüyü olub. Güyə ki namazda Əli ibn Əbi Talib fikir qapıdadır. Hə, uzadıb ki, gəl götür yəni. Peygamber sallallahu əleyhi və səlləmə nəyin var? Dedilə heç nə yoxdur. Bir dənə qılıncın azirəyin var. Və sallama heç nə yoxdur. Bu su yoxluğu. Dalda eləmişdən zəkat verə. Yaxşı, bəs ayədə nədir? Onlar Allahın və peyğəmbərin və möminlərin dostudur kimlər ki, namaz qılarlar. Artıq rüku namaz mənasında keçib, namaz keçdi artıq. Deməli rüku orada əlavədir nə sə? Zəkat verəllər və hum rakiun rucu halında, yəni Allahdan qorxaraq. Allahdan qorxan halında, yəni ikhlasla Allahdan qorxaraq. O mənanadır. Suresinin 55-ci ayəsi xüsusi olaraq Əli ibn Əbi Talib haqqında nazil olmayıb. İbn Qayyim ibn Teym bi rahimehullah öz Minhajus Sunnah kitabında deyir ki, nəql alimləri icma ediblər ki, Nəql alimləri, nəql edənlər var. İcma ediblər ki, Maida surəsinin 55-ci ayəsi xüsusi olaraq Əli ibn Əbi Talibə əmmid. Sonra İbn Teymə buyurur ki, hədis alimləri, mühəddislər icma ediblər ki, o barədə varid olan qıssə zəif və uydurmadır deyir. Nəsə ehtiyac var başqa şərhlə? Yox. Tayib. Buna birinci cavab budur ki, yəni Əli rəziyallahu anhu, bunu hər kəs bilir, Əlinin həyatı ilə tanış olan hər kəs bilir ki, Əli özü fəqir idi. Əli özü fəqir səhabələrdən olur, kasıb səhabələrdən olur. Və heç kəs bilməz ki, Əli o vaxtda zəkat yəni verəcək iqtidarda olub, küstə olub. Bu birinci radddir. Çünki biz bilirik ki, ayədə Namas kıl Allah. Və onların deyimi ilə götürsək ruku halında zəkat verənlər. Çünki burada ruku halında, burada qəsd, yəni xushu ilə. Çünki vahum rakiun ərəb dilini bilən bilir ki, bu kəlmənin mənalarından biri vahum rakiun. Mənalarından biri yəni xushu halı ilə. Yəni itayətkarlıqla zəkat verərlər. Mənası bu. İmam bərabədən də daha aləm İmam Təbəri Tafsir Təbəri Təbərinin təfsiri. O da əslən belə bir yalana nədir kitabında yox verməyib. Niyə? Çünki bu adam mütəxəssisdir. Hər hədisin bu adama bir növ aldadıq demək olmaz. Baxacam dərhal deyəcək ki, bu peyğəmbərin adından uydurulub. Görək fikr etilir. Demə, Tafsirut Tabari İmam Təbərinin təfsiri. Yəni Cüz-r-sami 8-ci cild səhifə 530. Ayəni gətirir. Amma qaul, amma Allahın bu sözü والذين امنوا والذين يقيمون الصلاه ويعطون الزكاه وهم راكعون فان اهل التاويل اختلفوا في المعنى فاز لا رب كلمه نفسه او في المعنى معنى ده اختلاف olunmay fil ma'ni ma'ni yani nazarda tutulan yani ruku halinda guzuyi veren kimdir bunu tefsiri oxuyanda diqqetli olsun talebeler fil ma'na de fil ma'ni nəzərdə tutulaşır. Fə qala ba'duhum bəzi alimlər, yəni İmam Təbəli bəzi alimlərdən dəlibdir. Uniyə bi Ali ibn Abi Talib. Rucuhanında sədaqə verən kimdir? Əli ibn Abi. Uniyə, yəni Quseydə nəzərdə tutulub Əli ibnin. Qala ba'duhum Ama diğer alimler deyirler, ''Uniye bihi cemi'ül mu'minin'' Bütün müminler nazarda tutulur. Demek ki ortada ne tere yoldu? İki. Ya bütün müminler, ya ezre derler. Bu mevzunun kökü. Ahi ibn Teymiye deyir ahi, İmam Teberi öz tefsirinde bu ayet Hz. Ali'nin hakkında nazil olup hadisi yazmıyor. Niye? Çünki yalandır, uydurmadır peyğəmbərə tənadır. Hətta Əli ibn Əbi Talibə tənadır. Çün haqqı olmayan şeyi ona nəyiblər? Nisbət veriblər, ünvanlandırıblar. Görə İmam Təbəri nə deyir? Hadəsənə Muhamməd ibn Hüseyn. İmam Təbəri deyir ki, mənə bu hədisi nəql edib Muhamməd ibn Hüseyn. Ona da nəql edir Əhməd ibn Əffan. Ona da mən nəql edib Əsbad. Ona da nəql edib Suddi Süddi buyurur, ayəni oxuyur, sonra buyurur, "Qabula cəni-ül möminin, lakin Ali ibn Əbi Talib mürə bih sa'ilun və o rəki'un fil məscid fa atahhu khatəməhu." Həzrət Əli (ə.s.) məsciddə namaz gəlirdi, qanından beləticə çıxdı, tələb elədi, "Həzrət də üzüyün nədir?" deyirdi o. Bir hədis. 2 3 4 5. 5 hədis. İmam Təbəri, ya İbn Teymiye, onun arxasından gedənlər beş hədis nəql edir ki, bu ayət kimin haqqında nazil olub? Hz. Təbəri. Bəs birdür İmam Təbəri də gərdənd ələmdir və heç vaxt imkan verməz ki, özə bir yalan yoxa. Beş peyğəmbərin adından uydurma hədisi öz kitabında nənəsə yaz ruhul maane ruhul maane ehli xilafun böyük təfsir imamı hicrətin 1270-ci ilində vəfat elib deməli cild sades 6-cı cild səhifə 167-də diqqət eləyin bu ağanın kəlməsinə görüz nədir va galibul xbarin <laughs> alə أنّها نزلت في علي كرم الله تعالى وجهه. هдис عالمlərinin çoxsu. Qalib, yəni əksər. Hədis alimlə məni muhaddislərin çoxsu deyirlər ki, bu ayə kimin haqqında nazil olub? Az biri isə deyir ki, həzrətin haqqında nazil olub. Çoxu deyir kimin haqqında nazil olub? Bu ümumiyyətlə məlumat idi ki, Əhlüsünnənin kitabında onların imamı, onların ez-ilmin araşdıran şəxsiyyət deyir ki, bizim mühəddislərimizin çoxsu deyirlər ki, bu ayə kimin haqqında nazil olub? Əzzətə Əli əleyhissəlamın بس لا معلش بيسأل سؤال طريف، سؤال بس, بس يعني وبعدين هو حظه حلو هو عارف انا عارف الاجابه بيقول ايه السؤال؟ انما وليكم الله ورسوله والذين امنوا الذين يقيمون الصلاه ويؤتون الزكاه وهم آه. واحنا فينا هنودي الزكاه واحنا راكعين، هذه الايه ايه خاصه نزلت في رجل خاص اسمه سيدنا علي عندما جاء سائل يسأل شيء لله مش حد اعطاه. فسيدنا عليك علي كان لابس خاتم من فضة وبعدين عمل له كده السائل لبط يعني شاطر فاهم يعني كده لو عمل كده واحد زي حالاتي مش هيخش عليه فراح جاي مارس الخاتم منين من صابعه فنزل القرآن يمدح عليا إلى يوم القيامة إنما وليكم الله ورسوله والذين آمنوا والذين يقيمون الصلاة ويؤتون الزكاة والواو مش عاطفة واو الحال وحاله راكع هذه خاصة ليست عامة